Bəsrə körfəzi yaxınlığında dəniz təlimləri zamanı İrana ait hərbi gəminin ölkə donanması tərəfindən vurulması həqiqəti əks etdirmir. Telegraf.com xəbər verir ki, bu fikirləri İran ordusunun sözçüsü Şahin Takihani bildirib. O, İran hərbi gəmisinin bu ölkənin raketi tərəfindən vurulması iddialarını təksib edib. Bu və buna bənzər sözlərin hadisə ilə əlaqəsi yoxdur. Ölkədəki yerli media bu cür şayələri əsas götürməməlidir. Hadisənin qəza olduğuna işarə vuran sözçü əlavə edib ki, qəzanın bütün tərəfləri araşdırılır. Xatırladaq ki, İran mediası mayın 10-da Bəsrə körfəzi yaxınlığında hərbi təlimlər keçirən İran donanmasına aid hərbi gəminin səhvən vurulduğunu elan etmişdi.